görüşe gelmişik. Doğrudan da bugün hem de bizim halkımızın en aziz bayramlarından biri Noruz Bayramı'nın ilk çerşembesidir. Bütün sizin keçtiğiniz dövüş yolunla yakından tanış olmuşam. Çok sağ olun, Allah razı olsun. Cənab Prezidentin sərəncamınla Vətən müharibəsi qəhrəmanı, Qocabənd uğrunda medal, Cəbrail uğrunda, Füzuli uğrunda medallarla, o cümlədə Şuşa uğrunda, bəli. Və igidliyə görə medalla təltif olmuşuz. Ona görə ki, sizlə gəldik görsək, həm bütün rayonumuzun ictimaiyyəti adından bütün minnətdarlığımızı sizə bildirək. Bu qısa müddətdə həqiqətən Ali Baş Komandanımız başda olmaqla Rəşadətli ordumuzun sizin kimi qeyrətli oğlanların sayəsində 44 gün ərzində bizim xalqımızın başımızda elədi. Doğrudan da bu elə belə balaca xırda bir məsələ deyil. İşğal olunmuş torpaqlarımızın hamısını igid oğlanlarımız sizin kimi geri qaytarmaq qadirdir. Onun vətənin uğrunda öz canlarından keçməyə də hazır oldular. Bu yolda biz həqiqətən də elə rayonumuzda çoxlu sayda 48 şəhid verdik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə tez yaraları sağalsın, tez sıralarımıza. Həqiqətən də bildiyiniz kimi mən çox yüksək dəyər verirəm. Bilmən məlumatınız var mı? İzləmişik sizi. Rayonda məsələn iki qazini, rəşadətli döyüş yolu keçmiş qazini bu yaxından Cənab Prezidentin sərəncamına uyğun olaraq rayon icra hakimiyyətində birini şöbə müdürü qoydum, birini də baş məsuliyyət. Yəni birbaşa qazilərlə, şəhid ailələrlə işləyəcək şöbə yarandı Cənab Prezidentin sərəncamından. Mən əminəm ki, hər zaman bizim sizə diqqətimiz olmalıdır. Bir borcumuz var. Sizə minnətdarıq. Siz ki, bizim xalqımızın həqiqətən də başını uca elədiniz. Siz bütün dünyada Azərbaycan ordusunun peşəkarlığından, onun qeyrətli davranmağından, ləyaqətli vuruşmağından, o cümlədən çox peşəkar dünya orduları, dünyanın hərbi ekspertləri bu dəqiqə öyrənirlər ki, necə oldu ki, belə qısa müddətdə 30 il işğal olunmuş ağır səngərlər, nə bilim, çoxlu mühəndis qurğuları tikilən bir sahəni 44 gündə, bəli, bu Ali Başkomandamızın düzgün seçdiyi strategiyaydı, taktikaydı və rəşadətli ordumuzun onun göstərişlərinin düzgün icrasıydı. Həqiqətən də biz hamımız borcluyuz sizə. Biz sizlə fəxr edirik.